Aleyhisselam. Yaxşımısan? Nə telefon qıldın? İkram eşitdin mi? Nə baptı? Üdüyülər bilən uşub pişib kesibdi. Sənlə nomert sənlə. Keçə pulu var paytı da aldı da yurdularin. Bıkını da yurdularin. Bugünçə başıqı problemi düşüb üdüyülər bilən uşub pişib kesibdi. Təşəb gittilərin. Mən o bir yurdum utkən günü belə. Sən mə aldım da günü boyu. Kvartirəgə cəylədim. Rozqarına qıberdim. Ertik işe yaxşı qıb gitsin. Yeni yonu gəki olə sənlə. Sənlə nomert sənlə. Mən gəqərə. Sen onu kvartireye cahiledin, ben onu kvartireden alıp ailesi bile yerleştirip koydum. Hakiki orta ortağını köçeden cahit yapıp vermeydi, ailesiden cahit yapıp verirdi. Sen o zaman minnet kılıp yapırsan, başka legem yapırsan. Ben hemen, senle sohtasın. Çin dostlar yok inde dost, yıkılgen çağ inde dost. Memar bulsan haninden, haber olsa şundan.